jurnal kifayət qədər çox yüksək səviyyəli, mən hesablayıram ki, yüksək səviyyəli analitik materialların təqdimatı idi və kifayət qədər kritik, kifayət qədər günün nəbzinə uyğun idi və uzaq görənliyi vardı, çox böyük uzaq görənliyi və biz bu yaxınlarda hətta onun bir məqaləsini verdik və bu Elmar o vaxtı demək var ki, sağlığında məhz bu dövrə Azərbaycanda böyük bir böhranın baş verməyini o göstərmişdi o yazıda. Biz o yazısında bir dərc elədik. Çox maraqlı demək. Yəni, Monitor jurnalı əslində bu indiki problemlərə, o vaxtki problemləri göstərməklə gələcəyi də vurğuydu və ağrı ilə həməşə Elmar elə bir ki, səsləndirirdi, yəni çağırırdı hakimiyyəti ki, bu yoldan dönsünlər, bu problemləri yaratmasınlar, bu fəlakətə aparmasınlar. Təəssüflər olsun ki, o tamam başqa bir yol seçdilər və onu 12 mart 2005-ci ildə güllələrlə susdurdular. Amma mən yenə deyirəm ki, biz hər dəfə yad da edirik və bugünkü də tədbir çox vacibdir, təqiqə layiqdir. Çox yaxşı ki, siz bunu elədiniz. Və mən qeyd eləmək istəyirəm ki, Elmar Hüseynovun bu gün də artıq mən deyə bilərəm ki, proseslər gedir və onun işinin davamı bu gün yaşayır və inkişaf edir. Yaxın 2 aylarda da siz görəcəksiniz, yəni bir şey yaranacaq bu istiqamətdə. Çox maraqlı bir şey. Ona görə də bax, Elmarın bu fəaliyyəti və mövqeyi bizə impuls verir və bizə bir əhval-ruhiyyə verir ki, biz öz işimizi davam etdirək, mübarizəmizi davam etdirək və yeni-yeni təqdimatlar cəmiyyətə təklif edək. Çox sağ olun. Dəlil. Getdikcə ziyarətə gedənlərin sayı da azalır. Bugün ümumiyyətlə çox az idi. Bu həm bizi bugün xeyli təəssüfləndirdi, həm də düzdür. Amma göründüyü kimi, Elmar Hüseynovla bağlı tədbirlər silsiləvi deyib, davam edir. Davam edəcək. Bir il insanlar biraz az gələ bilər, bir il biraz çox gələ bilər, amma bu elə bir məsələdir ki, bu yaxınlarda, elə bu jurnalda mən bir yazı oxudum, Arif bəy demişdi ki, hazırlı Elmar Hüseynov ölümündən sonra da mətbuatda xidmət edən adamlardan biridir. Mən də onu bəyxıslar üstü yazdım. Yəni, Elmar Hüseynov ölümünlə Azərbaycan mediasına xidmət edən adamdır. O ki, qaldı, siz bu gənclərin bu işlərinlə bunlar çox yaxşıdır, amma o ideya mənim o qədər xoşuma gəlmədi. Yəni, bu hakimiyyətin mənfilərini təqdir eləmək olmaz. Məhz Elmar Hüseynov mənim bibim oğlu deyib, iş görmək olmaz. Elmar Hüseynov Azərbaycan mediasının ən önəmli simvola çevrilmiş kişilərindən biridir. Elmar Hüseynovun işini Elmar Hüseynovun qohumları apara bilməz, aparmamalıdır. Ümumi media elə bir təsisatlar yaranmalıdır ki, biz hər kəsə sahib çıxa bilməliyik. Biz mediada heç kimi unudulmağa qoymamalıyıq. Bu Azərbaycan mediasını nə qədər müstəqilləşəcəksə, nə qədər peşəkarlaşacaqsa, nə qədər müəssisələşəcəksə, onda biz bu şeyləri yaxşı rahat edə biləcəyik. Yoxsa o anlayış qətiyyən doğru deyil ki, mən gənclərdə də onun əks-sədasını heç görmək istəmirəm. Üzücü bir şeydir. Heydər Əliyev niyə öz yaxın qohumunu əbədiləşdirir, mən də elə. Yəni, o bizim anlayışımız olmamalıdır məncə. Amma sizə uğurlar arzulayıram. Və 15 il keçir, 20 il keçəcək, 50 il keçəcək, 100 il keçəcək. Nəsillər bu estafeti bir-birinə ötürə-ötürə davam edəcək. Ən əsas odur ki, Azərbaycanda müstəqil media qalib gəlsin. Müstəqil media, azad media öz 4-cü hakimiyyətinin sərhədlərinə çəkilsin və məhdudiyyətlər ortadan qaldırılsın. O zaman hər şey çox gözəl olacaq. Mən də Mehman Bəyin dediyi optimist fikirlərə qatılıram. İnşallah yaxın günlərdə, yaxın gələcəkdə yəqin ki, media sahibində çox önəmli ilərləyişlər olacaq. Hesab edirəm ki, bir neçə cümlə ilə onun Azərbaycan jurnalistikası tarixində yerini, mövqeyini hərəldə xatırlamağa dəyər. Çünki Azərbaycan faktiki olaraq müstəqilliyinin göz qabağında olan məhsulu azad mətbuat idi. Uzun illər biz bundan qürur duyurduq. Yəni, mediada tənqidi ruhun güclənməsi, araşdırmalar,
korrupsiya faktları bunlar hamısı monitor jurnalının əsas yazılarıydı. İlmar çox qətiyyətli adam idi, sözündən dönən deyil idi. Deyib ki, mənim belə çox xüsusi yaxınlığım olmayıb, amma toplantılarda görüşmüşəm işə. Və hesab edirəm ki, İlmarın gördüyü iş bizim jurnalistikanın tarixində çox parlaq bir səhifədir. Onun dostları, yoldaşları, həmkarları, bir yerdə çalışdığı insanlar bunu yaxşı xatırlayır, duyur və hesab edirəm nə qədər ki Azərbaycan var, Azərbaycan mətbuatı var, tənqidi ruh var, o düşüncə var. Elmarın da yəni həm xatirəsi əbədi qalacaq, həm də gördüyü işlər heç vaxt unudulmayacaq. Və çox sevinirəm ki, Elmarın artistları meydana gəlir, o prinsipi qoruyan insanlar olur. Çünki biz belə hesab edirik ki, dövlətin möhkəmlənməsi üçün, Azərbaycanın müstəqilliyinin möhkəmlənməsi üçün mütləq hakimiyyət üzərində ictimai nəzarət olmalıdır və bunun da ən yaxşı tarixin, ən sanılmış forması mətbuat. Və bugün Azərbaycan mətbuatının əsas funksiyalarının biri də bu olmalıdır və bu yolda sınanmış bir yoldur və Elmar bu yolu bizə qatil olaraq qoyub getib. Allah rəhmət eləsin. 13 il ötür və bu 13 ildə onun qatilləri tapılmıyor. Elmar Hüseynov qətlə yetirilən günlərdə ölkədə böyük bir ajiotaj yaranmışdı və cəmiyyətin çox önəmli bir hissəsi ayağa qalxmışdı. Bu ajiotaja xitabən İlham Əliyev açıqlama vermişdi ki, bu Elmar Hüseynovun ölümündə kimin maraqlı olduğunu bilmək üçün motivə baxın. Ki motiv odur ki bu ajiotaja səbəb olub hakimiyyətə qarşı yönəlib. Həmin vaxt mən yazmışdım onu ki bu ajiotaj bir neçə aydan sonra keçəcək. Amma Elmar Hüseynov kimi bu hakimiyyətin tənqidçisi, o həlak oldu, daha doğrusu qətlə yetirildi və o bir də yazmayacaq. Yəni, motiv oydu ki, hakimiyyətin ən kəskin, ən istedadlı tənqidçisi qətlə yetirilmişdi. Və bugünə qədər də Elmar Hüseynovun qatillərinin tapılmaması onu göstərdi ki, elə motiv, elə yazan adamın birini susturmaq idi. Hətta Elmar Hüseynovun qətlinin sifarişini birbaşa İlham Əliyev verməyibdirsə də, onun qatilləri tapılmadığı üçün, ölkə rəhbəri olduğu üçün bilavasitə o məsuliyyət daşıyır. Xüsusən Azərbaycan kimi ölkədə, o ölkədəki hakimiyyət öz oponentlərinin hətta bir-biri ilə yazışmalarını belə tapır, ortaya çıxardır. Öz oponentlərinin hətta şəxsi həyatına belə müdaxilə edir. Hər şeydən məlumatlıdır. O hakimiyyətdəki, o ölkədəki hətta bir nəfərin pəncərəsini sındırsa belə, onu dərhal tuturlar, həbs edirlər. Belə bir ölkədə Elmar Hüseynov kimi tanınan bir adamın özü də Azərbaycanda, öz evinin yanında, ondan əvvəl dükana gedib, videoya düşüb, yəni ictimai mənəqliyyatdan istifadə edib, yəni bu dağda olmayıb, meşədə olmayıb, yəni şəhərin ortasında olub. Onu tapmamaq, yəni mümkün deyil. Onu tapıblar da, bilirlər də, yenə deyirəm ki, ola bilər ki, sifarişi birbaşa İlham Əliyev verməyib, amma bu halda da ölkə başçısı olduğu üçün bilavasitə məsuliyyət daşıyır ki, onun qatilləri bugünə qədər üzə çıxarılmayıb. Bilirsiniz, bir xalqın tarixində müəyyən dəyərlər yaradan şəxsiyyətlər olur və əslində o şəxsiyyətlər sağ olduğu dönəmdə hər hansı bir dəyərin yaradıcısı və təməlini tükən insanlar olduğunun fərqində olurlar. Azərbaycan tarixində tutaq ki, Zərdabi əkinçini yaratmaq ideyası ilə çıxış eləyəndə o başa bilmirdi ki, o əslində bir tarixin əsasını qoyur. Elmar Hüseynov da bu baxımdan Azərbaycan mətbuatında doğrudan da bir dəyərdir. Şəxsən mənim üçün son dövrlərin ən böyük Azərbaycan tarixində ən böyük itkilərindən biri əgər mətbuatda Elmar Hüseynovdursa, şəhidlik zirvəsində də Mübariz İbrahimovdu və mən həmişə bu iki şəxsiyyət haqqında düşünürəm ki, bu insanların ikisi də biri üç hərfdən ibarət olan əslində bir kəlmə uğrunda şəhid olmuş, demokratiya, azad söz uğrunda şəhid olmuş bir adamdır. Çünki siz bilirsiniz ki, Elmarın qətlindən əvvəl ona olan təziqlər, olan baskılar, gələn hədələr, çünki onun ölümündən sonra ailəsi bunu açıqladı. Bu demək idi ki, o adam şuurlu şəkildə bu qeyri-şuurlu, instinktiv bir seçim deyildi. Şuurlu bir seçim idi, o bilirdi ki, o öldürülə də bilər, o bilirdi ki, bugün bizim onun, necə deyərlər, ölüm gününə yığışdığımız kimi bir dostlar onun ölüm acısını yaşaya bilər. Necə İbrahim, Mübariz İbrahimovun məktubu qoyub getmişdi ki, mən ölməyə gedirəm. Əslində, Elmarın da
o dönemde attığı her adım ölümə yürüyüşüydü. Çünkü dediğim gibi de bu çok şuurlu bir seçimiydi. Bilirsiniz her dünyanın her bir yerinde mücadele eden azadlık, demokratiya, vətən uğrunda mücadele eden insanlar var. Biz bəzən çox özümüz haqqında bədgüman oluruq ki, Azərbaycan xalqında belə nümunələr yoxdur, Azərbaycan xalqı bunu etmir. Amma tarixə baxanda bizim mübariz insanlarımızın sayı bugün heç də azadlığına qovuşmuş, demokratiyanın rahatlığını yaşayan xalqların tarixində olan şəxsiyyətlərdən və fərdlərdən az deyil. Bizdə şəxsiyyət və yaxud fərd, mübariz fərd qırtlığı yoxdur. Nəyin qırtlığı var? Niyə bugün Elmarın anın günü bu şəkildə keçirilir? Çünki mənə elə gəlir ki, Elmar bu xalqın tarixində elə bir şəxsiyyətdir ki, onun anını bütün ümumxalq səviyyəsində keçirməlidir. Məncə Elmar Hüseynov kimi şəxslər unutulmamalıdır. O, Azərbaycan gəncləri üçün bir örnək olaraq daima təbliğ olunmalıdır. Çünki Azərbaycan gəncləri bilməlidirlər ki, Azərbaycan mətbuatı həmişə bugünkü kimi çox acınacaqlı vəziyyətdə olmayıb. Azərbaycan mətbuatının bir parlaq simaları da olub və həmən parlaq simalarından biri də İlmar bəy idi. Və hakimiyyət ona atan gülləni azad sözə, azad mətbuata atan güllə kimi biz onu qəbul etməliyik. Və sifarişçi də məlumdur və sifarişçi məlum olduğu üçün belə cinayətlərin həmən sifarişçilərin sağ olan dövründə açılması da qeyri-mümkündür. Və Azərbaycanın bütün siyasi qüvvələri, Azərbaycanın bütün jurnalistləri, Azərbaycanın bütün gəncləri, hansı ki, Elmar Hüseynovun qanının yerdə qalmasını istəmirlər, bu hakimiyyətin dəyişməsi uğrunda mübarizə aparmalıdırlar. Çünki Elmar Hüseynovun qanı və onun sifarişçiləri ancaq bu hakimiyyət dəyişəndən sonra müəyyənləşəcək, dəqiqləşəcək, artıq fakta çevriləcək. Bu gün isə biz sadəcə inanla deyirik ki, bu sifarişin başında duran, Azərbaycan hakimiyyətinin başında duran adamlardır və onların dəyişməsi üçün bütün qüvvələrimizi toplamalıyıq, toparlamalıyıq və mübarizəni birlikdə aparmalıyıq. Bugün bu tədbirdə İsa bəyin və Arif bəyin iştirak etməməsi onların Azərbaycanda olmaması ilə bağlıdır. Amma hər ikisi mənə bu tədbirdə iştirak edənlərə salamlarını çatdırmağı və eyni zamanda bu tədbirin çox vacib bir tədbir olduğunu qeyd etməyi xahiş ediblər. Və onların adından da hamıza salamlayıram və biz hesab edirik ki, Elmar Hüseynov kimi şəxsiyyətlərin daima yaşaması üçün əlimizdən gələn bütün işləri görməliyik, onların ideyalarını həyata keçirməsi üçün daha çox çalışmalıyıq və mən elə gəlir ki, Azərbaycan gəncliyi içərisində, Azərbaycan jurnalistikası içərisində Elmar Hüseynovlar yetişməkdədir və yaxın zamanlarda onların meydanı daha açıq olacaq və o meydanın daha da açıq olması üçün biz də əlimizdən gələn, biz siyasi partiyalar da əlimizdən gələni etməliyik və buna müsahib partiyası olaraq biz hazırıq. Hayır, varım, ölüm, bana ölüm dəqiqələri yadımdadır. Biz əvvəl Zeynalın metrda gedirdik, gecə bizə axşam üstüydü. Deyəsən, Müsalə Bahar Gülü zəhmirmişdi. Sonra ora getdik, prosesə gedim. Mən indi o hər şeyi bir qıraq qoyuram, burada danışırıq bir şeylər. Mən hesab edirəm ki, Azərbaycan mətbuatı Elmarın qarşısında borcunu yerinə yetirib, Azərbaycan mətbuatında Elmarın qətli tam açılıb. Sadəcə məsələ problem ondadır ki, bu məsələlərin üstünə gedib məsələləri aydınlığa qovuşdurmaq istəyən istintak yoxdur. İstintak ona görə yox ki, hakimiyyət bunu istəmir. Hakimiyyət ona görə bunu istəmir ki, hər yandan hansı yana fırladırsan fırlat, arxasından hakimiyyətin özü çıxacaq. Və o baxımdan mən medianın bu qədər də zəif, bu qədər də ölgün təqdim eləmək istəyirəm. Mən azıcın doğrudan deyirəm, mən iddia eləyirəm ki, Azərbaycan mətbuatı Elmar Hüseynovun qətlinin cinayətkarlarının da səbəbkarlarının qətl açıqdır. Sadəcə o prosesləri ardada düzüb, doğru sizdə qabarıb nəticələrə varmaq lazımdır. Bütün hallarda Allah bizə o gücü versin ki, ölümü gələcəksə ya azadlığı, ya ölümü Elmar kimi dik qarşılaya bilək.
Qalan hər şey yoluna gedəcək. Allah rəhmət eləsin. Baxıram ki, burada göz gəzdirirəm. Elmardan sonra da o mübariz Əfal Qiyanı qoruyub çox sayılı yazarlarımız, jurnalistlərimiz hələ də var. Çünki diqqət yetirəndə burada əksər jurnalistlərin hamısı həbsxana yolundan keçib gələn insanlardır. Təbii ki, bizdə jurnalistikaya, yazılara görə insanları həbs eləmirlər. Elə bir uydurma maddələr tapıb jurnalistlərin üstünə qoyurlar ki, yəni inanılası bir şeylər olur. Və mən yenə deyirəm, burada hanım da buyurdu ki, qəddini aldıq. Hər şey bəzən Tanrı cəzalarını verir. Mənim yadımdadır ki, qəzetdə çıxdı, mən türmədən, həbsxanadan bir yazı yazmışdım. MT-nin həmin indi cəza alan quldur dəstəsinə. Dedim, Allah bağışlayandı, ancaq sizin etdiklərinizi Allah heç vaxt bağışlamayacaq. Yəni, siz bu cəzanızı alacaqsınız. Eləcə də düşünürəm ki, bəziləri Allah tərəfindən elə bir cəzaya məhkum ediblər ki, indi onlar da həbsxanalarda inləyirlər. Və təbii ki, o sifarişi yerinə yetirənlər azadlıqda olsalar da, ancaq sifariş verənlərin, təşkilatçıların bəziləri artıq məlumdur ki, həbsxana divarları arasında can verirlər. Yəni, onlara Elmar kimi mərd, necə deyim, qorxmazcasına bir növ mən Elmarı şəhid adlandırıram. Yəni, öz yolunda, öz peşəsi uğrunda şəhid olan bir jurnalist qardaşımızdır. Və hesab edirəm ki, onun sifarişini verənlər, onun qətlinə fərman verənlərin heç birinə Elmarın ölümü qədər şərəfli bir ölüm nəsib olmayacaq. Allah ruhunu şad eləsin və mən elə buradan istifadə edib bütün qələm sahiblərimə özümü tuturam ki, birlik lazımdır. Bir zamanlar bu jurnalistlərin çox birliyi var idi. İndi elə-belə ayrı sandıq, birini evlə anlattırlar, birini başqa bir nələrlə anlattırlar. Elə bir ki, indi Azərbaycan jurnalistikasında bir ayrı seçkilik yaranır. İqtidar yönümlü, görüntü yaradan müxalif yönümlü mətbuat və bir də sırf döyüşkən mətbuat. Yaxşı ki, günləri burada olan Əvəz Zeynalı, Sərdar Əlibəyli kimi və o cümlədən mən Basta İnfo'du, sonra Peyman bəydi, onlar kimi əvləri ki, döyüşkən bizim saytlarımız, qəzetlərimiz hələ də var. Allah və bilirəm ki, həmən qəzetlər, saytlar Elmarın ruhuna ancaq şad edir, ruhu şad olsun həmçinin.